بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه اجمعين اما بعد الله سبحانه وتعالى بيرور ولقد يسرنا القران للذكر فهل من مدكر الله تبارك وتعالى بيرور بِسْ بقران يَدَصَلْ الصومغتون اصاله اما جور Yada salan varmı? Asanlaşdırdıq fikrinin. İbn Qayyim rahimehullah buyurur ki, və taysiru li zikr, yəni yada salmaq üçün asanlaşdırdıq deyəndə, yəni burada fikir versəz Allah Tebaraka ve Taala buyurur, və laqad yessərna. Yessərna yəni asanlaşdırdıq, asan etdi. Yəni çətin deyil, asandır. İbn Qayyim də buyurur ki, yəni yada salmaq üçün asanlaşdırdıq deyəndə yətidan men anwa minat teysir. Yəni o asanlığın bir neçə növünü daşıyır özündə. Birincisi teysir al-fahu lil-hayf. Yəni asanlaşdırdıq onun ləfzlərini ki, əzbərləyənlər üçün asan olsun. Yəni ləfsin asan olması ləşləri asandır. Yəni kim əzbərləmək istəsə rahat şəkildə asanlıqla əzbərləyəcək. Əsani, ikincisi, təysir məanihi lilfəhm. Yəni onun mənalarını başa düşmək üçün Allah Taala asanlaşdırıb. Yəni həmçinin asandır o cəhətdən ki, mənalarını tədəbbür edib başa düşmək üçün Allah Tebaraka və Teala asanlaşdırıb. Əs-səlis, üçüncüsi, təysir awamirihi wa nawahihil imtithal asanlashtirdiq yani orda olan əmrləri və nəhləri imtithal yani icra olunması üçün icrası yani əmrlər və nəhlər təysirdir asandır asanlaşdırıb Allah təbāraka və təala nəyə görə lil imtithal yani əməl etmək olsun icra etmək asan olsun bunu ibn qeyyim rəhiməhullah əs-sawā'i'ul mursala kitabında qeyd edir ikhlaslan.com saytı tərəfindən təqdim olundu